Ben İmam Hüseyin'den diyeyim. Benim artımız kadar Tanıyın kimdir hemen Kerbela Sultanı. Tanıyın kimdir hemen Kerbela Sultanı. O Hüseyin'dir ki tutub eşqi bütün dünyanı. O Hüseyin'dir ki ona kulli mələklər aşiq. Ona dağlar və dənizlər və çiçəklər aşiq. Ona daşlar və yağışlar və küləklər aşiq. O canı ilə və qanı ilə yaşadıb Qur'anı. Sevər ol kəs Hüseyni, olsa kimin vicdanı. Ey Hüseyin aşıqı, məclis ürəfa məclisidir. Harda var ismi Hüseyin, Kərbəla məclisidir. Bura bir haldakı şahi şühəda məclisidir. Bir rəvayət danışın sözlər üçün ürfanı. Saymayın söz bunu Fərhad və Şirin dastanı. Günlərin bir günü Salman dolanırdı şəhəri. Salman Peyğəmbərin səhabəsi olur. Salman Farsi. Əbazərdə Salman. Günlərin bir günü Salman dolanırdı şəhəri. Dərdini söyləməyə sanki gəzir bir nəfəri. Tez Əbazər dedi Salman, daha at qəm kədəri. Mənə agah elə qəlbində olan pünhanı. Dərdi bölmək qutarar dərddən əmən insanı. Ey Əbazər, bu nə dərd? Gör nədir köksündə mənim? Pəncütən sevgisi yeksərdir bu cismimdə mənim. Amma eşqim Hüseynə ayrıdır qəlbimdə mənim. Qorxuram küfrə aparsın bu əməl Salmanı. Xəstə könlüm tapa bilmir özünə dərmanı. Salman öz qəlbidəki eşqini agah elədi. Xeyli vaxt sustu Əbazər, sonra bir ah elədi. O da öz eşqini öz dostuna izah elədi. Neçə vaxtdır sevirəm sən dediyin cananı. Deməyə tapmamışam bir vəfalı insanı. Nə bilək biz necə düşdük bu dəli sevdaya. Uşağı yaxşı tanır kim gətirib dünyaya. Gəl gedək eşqimizi ərz eləyək Zəhraya. O edər zülmətə düşmüş suvalı nurani. Həm ziyarət elə Cəbrail olan ünvanı. Məhzər-i Fatimiyə gəldi iki ali cənab. Ki Hüseyin eşqi nədir? Qəlbimizi etdi kəbab. Fatimə söylədi ki, məndə buna yoxdur cavab. Sevirəm mən də süzün tək o gülü reyhanı. Cavabım bəlkə Əli bildi, odur bağbanı. Əl-qərəz məclisi uşşaqa özü gəldi Əli. Ona da oldu sual eşq-i Hüseynin məsəli. Cavabım yoxdur dedi. Tək bunu anlattı Vəli. Necəsiz heyranısız, mən də onun heyranı. Rəsulallaha gedib eyliyə gün elanı. Rəsulallah edə bilməzsə həvadan təhlil. Gözlədi Allah ona bir xəbər etsin nazil. O məqam endi yerə ruh ilə min Cəbrail. Dedi de, sevmək Hüseyni qoruyar imanı.
Odur Allah dedi İslam dininin qurbanı. Odur meydanı məhəbbətdə giyən qanlı kəfən. Odur meydanda mübarək başı daldan kəsilən. Odur başsız qumun üstündə qalan tənha bədən. Odur öz ölümü ilə məğlub edən düşmanı. Odur daşla vırılan Kərbəla mehmanı. Odur səhqası xətil sahili ümmanda ölən. Odur bir oğlu süzaət ilə meydanda ölən. Odur bir körpə qızı çöllü biyabanda ölən. Odur övlad boğazından çıxaran peykanı. O səpibdir göyün üzünə bir oğuz mərcanı. Ya Muhammed, nə qədər eşq ola, layiqdir ona. Rahi eşqi kimi tapmışdısa raşiqdir ona. O elə bəndədir, Allah özü aşiqdir ona. O da Allah'ına aşıqdır edib üsyanı. Nədir bir can, verər Allah'a olan min canı. Bunu elşən deməsən, ruhuva məqsəd olmaz. Bu sən aşiqləri itirə, sənə mənsəb olmaz. Denə, min aşiq ola, heç biri Zeynəb olmaz. Nə bilirlər ki, nədir Şamda əsir karvanı, Zeynəb də karivanın qəmçiyən sərvanı.